İranın yol və şəhər salma naziri Mehrdad Bəzir Paşa Azərbaycana gəlib. Baş nazirin müavini Şahin Mustafayev qonağı Zəngilanda qarşılayıb. Əvvəlcə qonağa yeni istifadəyə verilən Zəngilan beynəlxalq hava limanı ilə bağlı məlumat verilib. Daha sonra isə tərəflər arasında görüş keçirilib. Şahin Mustafayev işğaldan azad edilən ərazilərdə aparılan bərpa quruculuq işləri ilə bağlı məlumat da verib və baş nazirin müavini Şərqi Zəngəzur ərazisində yaradılan yeni nəqliyyat infrastrukturu haqqında danışıb.